Seçiciler noyabrın 4-də səsvermə bülletenləri ilə mövqelərini bildirdilər. Onlar prezidentin mənsub olduğu partiyadan ABŞ senatının çoxluğunu alaraq respublikaçılara verdilər. Ara seçkilərindən bir gün sonra prezident Obama Ağ Evin mətbuat korpusunun qarşısına çıxaraq sualları cavablandırdı. Bu sualların sırasına cənab Obamanın lame duck, yəni artıq zəifləmiş prezident olması və ofisdəki son 2 ildə edəcəyi dəyişikliklər daxil idi. My number one goal, because I'm not running again. I'm not. Mən təkrar olaraq prezidentliyə namizəd olmadığım üçün əsas məqsədim son 2 il ərzində Amerika xalqı üçün əlimdən gələni etməkdir. To deliver as much as I can for the American people in these last 2 years. Cənab Obamanın edəcəklərindən biri də ABŞ iqtisadiyyatını və orta təbəqəni dircətmək olacaq. O, bizi böyük tənəzzülün uçurumdan xilas edib. ABŞ-da artıq 50 aydır iş artımı davam edir. Özəl sektorda 10 milyon yeni iş yeri açılıb və işsizlik səviyyəsi 6 ildə ən aşağı səviyyəyə yenib. Ona görə də mən düşünürəm ki, bundan sonra da Prezident Obama iqtisadiyyatı təkmilləşdirməyə davam edəcək. İqtisadiyyatdakı irəliləyişlərə baxmayaraq, Prezident Obamanın prezidentlik reytingi ən aşağı səviyyədədir. There's been no enormous downturn. Obamanın prezident olduğu müddətdə ABŞ iqtisadiyyatında böyük böhran olmayıb. Heç bir böyük qalmaqal da olmayıb. Hər şey kifayət qədər yaxşı olub. Amma yenə də insanlar narazıdırlar. Mən bəzən düşünürəm ki, Amerikalılar sadəcə prezidentlərindən həddən artıq çox şey gözləyirlər. Lakin prezidentin irsi baxımından Blikman reytinglərin əhəmiyyətli olmadığını deyir. O bildirir ki, daha da gütləşən siyasi mühitdə prezident Obama 2015 və 2016-cı illərdə xarici siyasətdə iz qoymaq üçün icraçı səlahiyyətlərindən istifadə edərək Konqresi yan keçəcək. He's already got China to at least come to. Obama artıq Çini iqlim dəyişikliyi ilə bağlı razıya gətirib. Çin tarix boyu buna qarşı olub. Bu böyük nailiyyətdir. İranla nüvə razılaşması əldə etsə, bu Barack Obamanın ən böyük qələbəsi olacaq. Belə bir şey Jimmy Carterin İsrail və Misir arasında imzalamalarına gətirib çıxardığı Camp David müqaviləsinə bərabər olacaq. Təhlilçilər prezidentin əbədi iz qoya bilməsi üçün 2 ilin yetərli olduğunu və Barack Obamanın bunu edə biləcəyini deyirlər. Vaşinqtondan Əzizə Göyzadə, Amerikanın səsi.